Təəssüf ki, yenə yollarda can verənlər var. Bəzən qəzaların nəticəsi o dərəcədə faciəvi olur ki, insan deməyə söz belə tapa bilmir. İnanın, bu cür xəbərləri çatdırmaq belə olduqca çətindir. Qubada avtomobilin aşması nəticəsində az yaşlı həyatını itirib, daha 2 nəfər isə yaralanıb. Hadisə rayonun İspik kəndi ərazisində baş verib. Elnur Qədirovun idarə etdiyi VAZ-2106 markalı avtomobil idarə etmədən çıxaraq dərəyə yuvarlanıb. Nəticədə Zərdabi qəsəbə sakini 2018-ci il təvəllüdlü Polad Poladov çox təəssüf ki, həyatını itirib. Az yaşlının nənəsi Vəzifə Qədirova və anası Yeganə Poladova isə yaralanıb. Onlar Qubaray mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, hadisə ailənin qonaq getdikləri İspik kəndindən qayıdarkən baş verib.